Bir qrup yerli kütle informasiya vasitələrinin nümayəndələri isə işğaldan azad edilən Zəngilan rayonuna səfər ediblər. Səfər barədə daha ətraflı məlumatı hazırda bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Sabir Bilalov çatdıracaq. Hər vaxtın xeyir Sabir, səfər zamanı hansı məqamları müşahidə etdiniz? Buyurun. Salam könül, hər vaxtınız xeyir. Bəli, Zəngilan rayonundayıq. Hansı ki, bu ərazidə də ermənilər ekoloji terror nəticəsində yaşıllıqlara, ağaclara və təbiətə böyük ziyan vurmuşdu və biz hazırda Zəngilan rayonunun girişindəyik, ağac əkmə aksiyasında iştirak edirik və burada 1 hektar ərazidə müxtəlif növ ağaclar əkilir. Əsasən də Zəngilanın simvollarından olan Şərq Çınarı ağacı da var bu ağaclar arasında. Bizə daha ətraflı məlumatı isə Ekologiya və Təbii Sərvətlər Nazirinin Mavini Firdovsi bəy verəcək. Xoş gördük Firdovsi bəy, yorulmayasınız. Xoş günlərə göstəriş həmşə. Hansı toxumdur hazırda səhbir? İlk öncə deyim ki, bizim üçün bu sevincli gündür, bizim üçün şərəfdir. Tanrı Cənab Ali Başkomandanımızı, rəşadətli ordumuzu, millətimizi qorusun. 30 il həsrətində olduğumuz bir ərazilərə gəlib çıxmışıq. Böyük bir jurnalist qrupası ilə, yəni biz gəlmişik burada ağac əkməyə. O yerlər hansı ki, bir neçə il bundan öncə buna sıx meşəlik ərazilərdir. O vandallar, o düşmənlərimiz məhv elədilər təbiətimizi. Təkcə bu ərazidə ən çox zərər dəyən vətənimiz, ətraf mühitimiz, ekologiyamız olmuşdur. Ona görə biz gəlmişik, bax, bütün böyük bir nümayəndəyətlə, könüllülərlə, bu, siz bəyə qeyd etdiyiniz kimi Şərq Çınarı, bu ərazilərin simvolu olub. Burada bilirsiniz, dünyada analogu olmayan böyük bir ərazidir. Bəsisə dövlət təbiət qoruğunda bunun qoruğu olmuşdur. Bəsisə dövlət təbiət qoruğu, o vandallar məhv etmişlər. 2000 ilə yaxın yaşı olan ağaclar vardı, məhv etmişlər. Onlar tək ekologiyamıza, tövmüşdə bəşəriyyətimizə ağır zərbələr vurmuşlar. Bax, bu günləri təsadüf, xoş bir təsadüf onlardır ki, ölkəmizdə Aidiyyə İctimai Təşkilatının, Ekoloji Təbii Sərvətlər Nazirinin birgə təşkil etdiyi Yaşıl Marafon devizi altında keçirilən bir tədbir keçirilir bütün regionlarda. Bugün ölkəmizin digər regionlarında da bu iş görülür. Və fərəhləndirici haldır ki, artıq bu missiyanı, bu işi biz burada, azad olunmuş torpaqlarda görürük. Bax, bayaq gördü dediyiniz kimi, bu Xan Çınarının toxumudur. Biz bu ərazidə bu günləri burada Akasiya, Xan Çınarının toxumu, tut ağacının toxumu, eləcə də şabalt yarpaq palı deyimiz, palı ağacının qozalarını burada, toxumlarını səpəci. Eyni zamanda akasiya ağacının əkəci burada, meli ağacı bilirsiniz, həm də onlar nektar vermək qabiliyyətinə malik ağaclardır. Yəni, bütövlükdə sırf bu günləri bizim məqsədimiz Zəngilanlar olan səfər və eyni zamanda jurnalistlər görsünlər ki, o vandalların törətdiyi vəhşiliklər. Və bizim isə başladığımız, bax, bugün əkdiyimiz, bax, bu fidanlar inşallah Allahın köməyinə gələcək qollu budaqlı ağacları olacaq. Və bununla da biz bütövlükdə bütün dünyaya sübut edəcəyik ki, bu torbaqların sahibi bizik. O vandallar yox. Onlar hətta bizim 30 ilə ərzində əkdiyimiz meyvə ağaclarını məhv, daha doğrusu əkdiyimiz meyvə ağaclarını məhv edib, meyvələrini qırmış, axırda onları da məhv edib getmişlər. Bax, budur bunların müsürləri. Ona görə də bütövlükdə dünya ictimaiyyəti bunları lənətləməlidir ki, bunlar tək insanlığa yox, bütövlükdə bəşəriyyətə qənim kəsilən ünsürlərdir. Allahın köməyinlə bu bir işi davam edəcək, bu işlər işğal olmuş, digər ərazilərdə, işğaldan azad olmuş ərazilərdə olacaq. Biz daha çox istəyirik bu məsələ, işlərin maştabı böyüsün, edə bilmirik. Niyə? Ona görə ki, hər yer minalanmış ərazilərdir, qorxuludur. Bizim üçün hər bir insanın taleyi daha önəmlidir. Ona görə anamaya, buradan rəhbərinə, əməkdaşlarına, siz gördünüz, yol boyu gördünüz, hər yerdə onlar çalışırlar. Bu şəraiti bizə yaratdıqlarına görə onlara minnətdarlığımızı bildirir. Tək bütövlükdə isə ilkin mərhələdə artıq 6000 hektarın ərazisinin biz xahiş eləmişik, bizə təmizləsinlər və biz artıq vaxt gözləmədən bu işləri davam edək. Və bayaq dediyim kimi Yaşıl Marafon çərçivəsində il ərzində 1 milyona yaxın ağacın əkilməsi hədəfdə götürülmüşdür. İndi bu payız mövsüm bilirsiniz, yekunlaşmaq üzrədir. Daha operativ, daha bu işləri sürətlə görmək istəyirik ki, bu vaxtdan istifadə edək. Digər hissəni isə payız əkində inşallah davam edəcək. Təşəkkürlər ətraflı məlumata görə, çox sağ olun. Bəli, biz ağac əkmə aksiyasından sonra və burada digər ekoloji terror törədilən ərazilərə də baş kəsəcəyik və bununla bağlı ətraflı reportajı növbəti buraxılışlarımızda təqdim edəcəyik. Buyurun, söz yenidən sizdədir, könül. Minnətdaram, təşəkkür edirəm.